Demək olar ki, paytaxtda hər addım başı rast gəlmək mümkündür avtomobil təmir servislərinə. Ancaq bu dəfə servislərin sürücülərə və avtomobillərə necə xidmət göstərməsindən deyil, bu məkanlarda işçilərin hansı qaydalarla işləməsindən danışacağıq. Müşfiq Məmmədov Dövlət Neft və Sənaye Universitetinin Avtomatika və Mexanika Fakültəsinin tələbəsidir. Uzun illər öncə universitetdə alt təhsil almasına baxmayaraq, hazırda sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Tədris Mərkəzində praktik təcrübə alır. Bu müdavim kimi tədris mərkəzində 100-ə yaxın tələbə təkcə avtomobil diaqnostikası və təmiri ixtisası üzrə təhsilə yiyələnir. Təhsil alıram, bəli, və təhsildən başqa həm praktika keçiririk burada. Deməli, burada da deməli avtomobil və təmiri və diaqnostikası peşəsində şeydə təlim keçirik. Əlbəttə istəyirəm ki, bundan sonra işləyəm. Mərkəzdə təhsil alan tələbələrin əksəriyyəti nəzəri dərslər mərkəzinin inzibati binasında, praktik təcrübə isə avtomobil təmiri servislərində yerənilər. Hətta bu tələbələrdən avtomobil təmiri servislərində uzun müddətdir ki, xidməti müqavilə ilə işlə təmin olunanları da var. Hazırda bu təlim mərkəzində digər ixtisaslarla yanaşı avtomobil diaqnostikası və təmir ixtisası üzrə 60 tələbə təhsil alır ki, bu tələbələrdən də hazırda 15-i paytaxtın müxtəlif yerlərində texniki servis mərkəzlərində həm xidməti müqavilə, həm də müqaviləsiz işlə təmin olunublar. Bura gəlmişəm ki, burada avtomobil diaqnostikası və təmir ustası işləyim. Onunla belə də praktika olaraq getmişəm servisə, oradakı halı ki, yəni orada da işlə təmin olmuşam, hal-hazırki vəziyyətdən bitirdikdən sonra da diplom vasitəsilə yenə bir başqa bir işlərə necə deyərdik, yiyələnmək. Dediyim yerdə 450-500 manat arası maaş. Sənlər həmən servis müqavilə bağlayıb yoxsun? Yox, özəl servis yox. Müqavilə yoxdur. Etib buranı bitirənə qədər orada bir yolda praktika kimi işləyirəm. Təhsil mərkəzinin müəllimi Elvar Baxşıyev deyir ki, tələbələr ixtisası üzrə mərkəzdə bir il kurs keçdikdən sonra onların işlə təmin olunması üçün yerli və xarici şirkətlərlə qarşılıqlı müqavilə imzalanıb. Artıq tələbə sözü gedən peşə mərkəzinin diplomunu əldə etdikdən sonra qanuni olaraq işlə təmin olunacaq. Mədiklərinə görə əmək müqaviləsi ilə işləyirlər. Amma müəssisəni bitirdikdən sonra artıq buranın diplomunu əldə edəcəklər. Ondan sonra müəssisələr bunları qanuni şəkildə öz işçiləri kimi qəbul edəcəklər. Xidməti müqavilələr var ki, tələbələr arasında bəzi servislərdə çalışan tələbələrimiz var. Bir memorandum imzalanıb. Hal-hazırda bizim tələbələrlə maraqlanırlar. Yəni, içlərində artıq bəzi seçilmiş tələbələr var ki, onlar həmin servislərdə belə praktikalarda iştirak edirlər. Bir qismi isə artıq növbəti aylarda praktikalarda iştirak edəcəklər. Baş çəkdiyimiz avtomobil təmir servislərində isə işçilərin hansı qaydalara işə götürülməsini maraqlandıq. Müqavilə bağlamsan? Müqavilə? Bəli. Xidməti müqavilədir, yoxsa əmək müqaviləsi? Xidməti. Bəli, mən burada tək işləyirəm. Hal-hazırda işçim yoxdur, ona görə də işçi müqaviləm yoxdur mənim. Aha. Nə qədər bəs vergi ödəyirsiniz? Vergi baxır da qayma yazırıq da, biz 4% ilə işləyirik. Siz də vergi ödəyirsiniz? Yox. Niyə? Nə, haradan? Müqaviləniz var burada işləmək? Yox, mən burada işləməyəm ki, mən gəlmişim maşınla bura. Müqaviləniz yox? Yoxdur, yox. Nə müqavilə? Müqavilə lazımdır, müqavilə bağlı. Siz sizin özünüz üçün xeyirlidir. Demək, mənim bir səbəb ələmi vaxtımdır, müqavilə bağlı. Qeyd edək ki, fərdi sahibkar kimi avtomobil təmir fəaliyyəti ilə məşğul olan şəxslərin sadələşdirilmiş vergi üzrə sabit vergi ödəmək hüquqları yoxdur. Həmin şəxslər vergi orqanında uçota alınarkən seçdikləri vergi tutma metodundan asılı olaraq sadələşdirilmiş və ya gəlir vergisinin ödəyicisi kimi fəaliyyət göstərməlidirlər. Rəşad Vəkiloğlu, İsa İsmayılov, Space.